Hər vaxtınız xeyir olsun. Kanal 13 Efrində xəbərləri izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycanda iki vəzifəli şəxs qanun pozuntularına görə işdən çıxarıldı. Hadisə Quba rayonunda baş verdi. Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevin tapşırığına əsasən rayonun Zərdabi və Talaqışlaq İnzibati Ərazi Dairəsi üzrə nümayəndəliklərində Dost İş MMC xətti ilə az təminatlı vətəndaşların ödənişli ictimai işlərə cəlb olunması sayəsində şəffaflıq və ədalətli prinsiplərinə əməl olunması vəziyyəti yoxlanılıb. Aparılan yoxlama zamanı ciddi pozuntular aşkarlanıb. Hər iki icra nümayəndəsi tərəfindən ödəmə kartlarının mənimsənilməsi, yaxın qohumlarının ödənişli ictimai işlərə cəlb olunması və digər hallar müəyyən edilib. Zərdabi kənd inzibati ərazi dairəsi üzrə nümayəndə Nəcəfov Ramin Rasifoğlu və Talaqışlaq kənd inzibati ərazi dairəsi üzrə nümayəndə Heybətov Şahin Nizamoğlu tutduqları vəzifədən azad edilib. Onların əməllərinə hüquqi qiymət verilməsi üçün prokurorluq orqanlarına müraciət olunub. Qeyd edək ki, məlumatı Quba rayon icra hakimiyyəti təsdiq edib. Qanun layihəsində hakimlərin vəzifəsindən kənarlaşdırılmasından söhbət gedir. Bu sözləri Milli Məclisin bugün keçirilən iclasında Məhkəmə Hüquq Şurası haqqında qanunda dəyişiklik edilməsi barədə qanun layihəsinin müzakirəsi zamanı deputat Siyavuş Novruzov səsləndirib. Bugün parlamentdəki çıxışı zamanı Siyavuş Novruzov vətəndaşın dövlətə verdiyi vergini niyə ona buna verməliyik deyə fikir səsləndirdi. Bu məbləğin düzgün qərar çıxarmayan hakimin əmək haqqısından tutulmalı olduğunu, bu yaxınlarda isə Avropa Məhkəməsində bir nəfərin yerli məhkəmənin qərarından etdiyi şikayət əsasında 230 min manat Azərbaycan vətəndaşının vəsaiti verildiyini bildirdi. Bu məbləğin isə düzgün qərar vermədiyinə görə həmin işdə iştirak etmiş hakimin öz vəsaitindən tutulub ödənilməli olduğunu qeyd etdi. Azərbaycan Mətbuat Şurası həftə sonu qadağalarla bağlı media nümayəndələrinə müraciət etdi. 2020-ci il 6 iyun saat 00:00-dan 8 iyun saat 06:00-da fəaliyyətinə icazə verilən sahələr sırasında kütləvi informasiya vasitələri kimi yalnız televiziya və radio kanalları, kabel televiziyaları yer alır. Operativ qərargahın xüsusi karantin rejiminin müəyyən günlərdə sərtləşdirilməsi qərarı COVID-19 virusunun yayılma sürətinin azaldılmasından onun törədə biləcəyi fəsadların minimuma indirilməsindən irəli gəlir. Buna görə də göstərilən tarixlərdə digər media qurumlarında çalışan jurnalistlərin, belə bloggerlərin və freelancerların fəaliyyətlərinə olan şəkildə yaşayış yerlərindən və olduqları yerlərdən uzaqlaşmamaq şərti ilə həyata keçirmələri, müəyyənləşdirilmiş qaydaya əməl etmələri zəruridir. Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətli Əlaqələr Şöbəsinin rəisi Kamran Əliyev açıqlamasında şənbə və bazar günləri evdən çıxanların cərimə olunacaqlarını və həbs ediləcəklərini bildirdi. Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətli Əlaqələr Şöbəsinin rəisi Kamran Əliyev açıqlamasında məhdud sayda icazə verilən təşkilatların əməkdaşlarının gediş-gəlişinə icazə verilməsi, fəaliyyətinə icazə verilən təşkilatların xidməti nəqliyyat vasitələri istisna olmaqla şənbə və bazar günü əhalinin evdən çıxmasına və ictimai nəqliyyatın hərəkətinə tam qadağa qoyulduğunu bildirdi. Fərdi və ictimai nəqliyyat vasitələrindən avtobus və taksilərdən istifadəyə icazə verilməyəcək. Bu qadağalar Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərinə və Abşeron rayonuna aiddir. Əhali başa düşməlidir ki, evdən çıxmaq təkcə maskaların daşınması qaydalarının pozulması deyil. Bu bilavasitə İnzibati Xətalar Məcəlləsinin 211.1-ci maddəsi ilə 100 manatdan 200 manata dək fiziki şəxslərin, 1500 manatdan 2000 manata dək vəzifəli şəxslərin və 2000 manatdan 5000 manata dək hüquqi şəxslərin məsuliyyətə cəlb olunması deməkdir. Eləcə də cərimədən əlavə fiziki və ya hüquqi şəxslərin 1 ay müddətə dək inzibati həbs cəzası ilə cəzalandırılması ilə nəticələnə bilər. Ona görə də hər kəs başa düşməlidir ki, evdən çıxmaq xüsusi karantin rejiminin pozulmasıdır. Ona görə fiziki şəxslər 100 manatdan 200 manata dək cərimə olunacaq, yaxud inzibati qaydada həbs olunacaqlar. Həmin şəxslər fikirləşməsinlər ki, 50 manat cərimə ödəyəcəyəm, bununla da iş yekunlaşacaq, deyə Kamran Əliyev bildirdi. Nazirliyin Mətbuat Xidmətinin rəisi Ehsan Zahidov da ölkə ərazisində həftə sonu tətbiq ediləcək karantin rejimi ilə bağlı əhaliyə müraciət etdi.
Nazirliyin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zaidov da əhaliyə müraciət edib. Ehsan Zaidov vətəndaşlara qeyd olunan 2 gün ərzində zibil atmağa da gedə bilməyəcəklərini bildirib. Ehsan Zaidov daha sonra bu fikirləri səsləndirib. Nazirlər kabineti yanında operativ qərargah bu 2 gün ərzində evdən çıxmaq üçün 2 hal müəyyən edib. Birincisi vətəndaşın həyat üçün real təhlükə yaradarsa onu da evi tərk edə bilər. İkincisi isə yaxın qohumunun dəfnində iştirak etmək istəyən şəxs Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə müraciət edib məlumat verəcək. Qısa müddət ərzində həmin şəxsin müraciəti araşdırılacaq, verilən məlumat həqiqətə uyğun olarsa, onun evdən çıxmasına dəfində iştirakına icazə veriləcək. Bu barədə isə həmin şəxsə və onun getdiyi istiqamətdə xidmət aparan polis əməkdaşlarına məlumat veriləcək. Həmçinin bu barədə polislərin istifadəsində olan planşetlərə qeyd göndəriləcək. Qeyd edək ki, yalnız bu iki halda evdən çıxmaq icazə veriləcək. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.